بسم الله الرحمن الرحيم. قال الله تعالى: إنما يريد الله ليذهب عنكم الرجس أهل البيت ويطهركم تطهيرا. Salam əziz və dəyərli tamaşaçılarımız, xoş gördük hər birinizi mübarək Ramazan ayının mübarək günündə. Hər birinizə təbrik deyirəm İmam Həsən Müstəba əleyhissalamın mübarək nur mövludunu. İnşallah Allah Taala heç bir zaman bizləri Əhl-i Beyt əleyhissalamın qapısından uzaq salmasın. Hər zaman Qur'anın kənarında, Əhl-i Beyt əleyhissalamın kənarında haqqa, uca Allaha qovuşanlardan olaq. Doğrudan nə qədər gözəldir ki, mübarək Ramazan ayında mübarək bir övlad dünyaya gəldi İmam Əli əleyhissalam və Həzrət Fatimə salamullah əleyhanın evində. Həsən, yəni gözəl. Allah Taala onun adını qoydu. Gözəl adı ilahi tərəfindən aldı İmam Həsəni Müctəba əleyhissalam. Müctəba oldu, seçilmiş oldu. Allah Taalanın ən seçilmiş bəndələrindən sayıldı. Pak, məsum. Bu səbəbdən Təthir ayəsində Allah Taala 14 məsumu belə vəsf etdi. Həqiqətən Allah Taala istəyir siz Əhl-i Beyti bütün çirkliklərdən, bütün günahlardan, xətalardan, unutqanlıqlardan uzaqlaşdırsın, uzaq saxlasın. Sizləri pak etsin, məsum etsin, günahsız etsin. Çünki siz buna layiqsiniz. Çünki sizin ruhunuz pak, qəlbiniz saf, ən gözəl Allah üçün bəndəsiniz. Elə bu səbəbdən biz görürük, əziz Peyğəmbərimiz dünyadan köçərkən, ondan öncələr də dəfələrlə buyurdu, İnni tarikun fikumus səqələyn kitabəllahi və itrəti. Sizin aranızda iki dəyərli, iki qiymətli şey qoyub gedirəm. Onlardan biri Allahın kitabı, Qur'an-ı Kerimdir ki, uca Allah tərəfindən nazil olmuş və digəri mənim Əhl-i Beytimdir. Ma in təməssəqdum bihima lən təzillu. Buyurdu, əgər bu ikisindən möhkəm yapışsaz, heç bir zaman azmazsız, haqqdan uzaq qalmazsız. Bu ikisindən yapışsaz, hər zaman haqq yolundasız. Və innəhuma lən yəftəriqa hətta yəridə aləyyəl həvz. Və bu ikisi, Qur'an və Əhl-i Beyt də bir-birindən heç vaxt ayrı düşməzlər. Həvz, Kəvsər bulağına qədər. Kəvsər bulağında qiyamət günü mənə yetişənə qədər. Hədis açıq-aşkar şəkildə söyləyir ki, Əhl-i Beyt əleyhissalam ki, bugün İmam Həsən Müstəba əleyhissalamın ikinci imamımızın təvəllüdüdür. Əhl-i Beyt əziz Peyğəmbərimizin bütün ümmətə tapşırıb getdiyi əmanətdir. Qur'anın kənarında əmanətdir. Qur'an-ı Kerim necə məsumdursa, Əhl-i Beyt əleyhissalam məsumdur. Qur'an-ı Kerim necə qiyamətə qədər bəşərin səadəti üçün, xoşbəxtliyi üçün lazımdırsa, Əhl-i Beyt də o şəkildə qiyamətə qədər bəşərin xoşbəxt olması üçün, səadəti üçün lazımdır. İslam Peyğəmbəri buyurdu, məsəlu Əhl-i Beyti kəməsəli səfinəti Nuh, mən rəkibəha nəca və mən tərəkəha xərik. Mənim Əhl-i Beytim Nuhun gəmisinə bənzər. Kim ona mindi, nicat tapdı. Kim uzaq düşdü, qərq oldu. Əhl-i Beyt nicat gəmisidir. Səadət yoludur, xoşbəxtlik yoludur, haqqın yoludur, haqqın özüdür. Haqq Əhl-i Beyt məktəbindədir. Əhl-i Beytin məktəbindən keçir. Qur'an və Əhl-i Beyt hər zaman bizim məktəbimizdir. Thank you.
açlı namazlı insan, Allah'a ibadet payın mübarek. Peygamber sedalı avazlı insan, mügeddes Ramazan ayın mübarek. Dualı oruçlu namazlı insan, Allah'a ibadet payın mübarek. Peygamber sedalı avazlı insan, mügeddes Ramazan ayın mübarek. Mügeddes tarihtir Ramazan ayı, Kur'an'ın nurudur cennetin payı. Mügeddes tarihtir Ramazan ayı, Kur'an'ın nurudur cennetin payı. Söyleyir göylerin güneşi ayı, mügeddes Ramazan ayınız mübarek. Söyleyir göylerin güneşi ayı, mügeddes Ramazan ayınız mübarek. Ramazan ayınız mübarek, Ramazan ayınız mübarek, Ramazan ayınız mübarek. Mügeddes Ramazan ayınız mübarek, Ramazan ayınız mübarek. الحسن والحسین سیدا شباب اهل الجنه. عزیز پیغمبرمیز بویردو حسن و حسین جنت بهشت جنزلرینین زبانلارینین سروریدیرلر آغاسیدیرلر. بوگون همین او سرورلرین بیری اولان بویی اولان امام حسن مصطفی علیه السلام دنیایا گلدی و بو مناسبتلا بیر داها سیز عزیزلرمیزی تبریک deyirik, mübarək olsun deyirik inşallah. Əziz Peyğəmbərimiz hər zaman İmam Həsən və İmam Hüseyni bir-birinin kənarında səsləyərdi. Çünki bu, Əhl-i Beyt məktəbindən çıxmış iki məsumdur. Həzrət Əli əleyhissalam və Həzrət Fatimi Zəhra səlamullah əleyhanın evində böyüyür gələcəyin imamı. Qiyamətə qədər hər zaman müraciət olunan mənbələr o səbəbdən buyurur, الحسن و الحسین امامان قاما او قعدا. حسن و حسین ایکسی ده امام دیرلار، استیرلر صلح etsinlər، استیرلر döyüşsünlər، استیرلر قیام etsinlər، استیرلر otursunlar، فرق etməz. حسن و حسین نه edirsə məsləhət üzündən edir، نه edirsə haqq odur، nə edirsə Allahın istəyi odur. İmam Həsən əleyhissalamın tarixinə baxdıqda görürük ki, İmam Həsən əleyhissalamın zamanında sülh, İmam Hüseyn əleyhissalamın zamanında Kərbəla hadisəsi. Hər ikisi Allahın istəyidir. Hər ikisi uca Allahın iradəsidir. İmam Həsən Mücdəbə əleyhissalamın sülhü zəmin olur, zəminə yaradır İmam Hüseyn əleyhissalamın Kərbəlası üçün. İslamın qalımı üçün, İslamın oyanışı üçün, İslamın yaşaması üçün bəzən sülh və bəzən cihad lazım olur. İmam Həsən əleyhissalam öz sülhü ilə və sülhündə bağladığı şərtlərlə, şərtlərlə bir daha İslamın möhkəmliyini, müqavimətini qorudu, saxladı və onu bugünə qədər gəlməsinə əsl səbəbkar oldu. İmam Həsən Mücdəbə əleyhissalamın haqqında onun kərim əhl-i beyt olması, əhl-i beytin kərimi, kərim əhl-i beyt, yəni əhl-i beytin səxavətlisi, kərim özü geniş mənadır, böyük mənadır. Onun hətta səxavətdə kiçikmət olmaz. O qədər geniş mənadır ki, Əhl-i Beyt əleyhissalamın kərimidir İmam Həsən Mücdəbə və öz əl açıqlığı ilə, öz ürək açıqlığı ilə dəfələrlə bunu sübuta yetirdi. Tarixdə yazırlar, üç dəfə malını bütöv şəkildə Allah yolunda ehsan etdi, payladı. Uca Allahın yolunda bir imam idi, bir məsum idi, ilahi tərəfindən təyin olunmuş yer üzünün, kainatın imamı, hər bir işi məsləhət üzündəndir. Üç dəfə bütöv şəkildə malını ilahi yolunda bağışladı. Bəzi tarixlərə görə də iki dəfə də əlavə malının yarısını bağışladı. Budur İmam Həsən Mücdəbə əleyhissalam öz əxlaqı ilə, rəftarı ilə hər zaman
göstərdi həqiqət nədir, səadət nədir. Soruşdular, ağacan, nəyə görə bu qədər malını əta edirsən, nəyə görə qapına gələni heç vaxt əli boş qaytarmırsan, səbəb nədir? İmam Həsən necə də gözəl cavab verdi, buyurdu, mən Allahın qapısına gedirəm, mən də Allahdan istəyirəm, necə olar, Allah məni boş qaytarmır, mənim qapıma gələni mən boş qaytarım, məgər bu mümkündürmü? Məni necə Allah Taala heç vaxt boş qaytarmayıb, mən də o şəkildə mənim qapıma gələni heç zaman boş qaytarmaram. Bu idi İmam Həsəni Müctəba əleyhissalam. Peyğəmbərimiz nə qədər çox istəyərdi. İmam Həsəni bir dizinin üstündə, İmam Hüseyni digər dizinin üstündə əyləşdirərdi, onların nazını çəkərdi, onlara hədislər oxuyardı, ayələr oxuyardı. Bəzi hallarda əziz Peyğəmbərimiz durardı İmam Həsən və İmam Hüseyni bir-biri ilə güləşdirərdi. Özü də kənardan baxardı, xoşlayardı, həvəsləndirərdi. Hətta rivayətdə var bir gün, İmam Həsən və İmam Hüseyn əleyhissalamı Peyğəmbərimiz güləşdirir, kənardan deyir, Həsən vur, Həsən yıx. Həzrəti Fatimə Zəhra səlamullah əleyha deyir ki, atacan, bəs nəyə görə Hüseynin tərəfində durmursan? Buyurdu, Hüseynin də tərəfində Cəbrəil durur, ona da Cəbrəil deyir, yıx, vur. İmam Həsən, İmam Hüseyn əleyhissalamı Peyğəmbərimiz güləşdirərək, həm onları da enerjini, cavanlığı yüksəldir, həm bizə dərs öyrədir, gənclərin enerjiyə, idmana ehtiyacı var, bir-biri ilə evlərdə əyləncəyə ehtiyacları var. Əhl-i Beyt məktəbi böyük məktəbdir, hər tərəfli məktəbdir, bir mədəniyyətdir, bir yaşam tərzidir, bir həyat formuludur. Bu həyat formulunu, bu yaşamı biz öyrənək Peyğəmbərimizdən, Əhl-i Beytimizdən və xüsusilə bugünün sahibi olan İmam Həsən-i Müctəba əleyhissalamdan. Necə də gözəl imamımız var, necə də mehriban imamımız var, necə də gözəl kəlamlar buyurdu, necə gözəl rəftarlar icra etdi. Bir hədis var, məşhur hədisdir. Yazırlar, İslam Peyğəmbərinin dilindən nəql olur, Əd-dünya secnul mümin və cənnətul kafir. Dünya müminin zindanı və kafirin behiştidir. Bu hədis düzgün şəkildə anlaşılmayıb yetərincə. Bir gün İmam Həsən-i Müctəba əleyhissalam gözəl paltarlarla, ətriyyatla, gözəl görkəmlə, təzə geyimlə, çox qəşəng libası ilə çıxdı gəzintiyə, məscidə tərəf yola düşür. Bir kafir bir əda ilə imama etiraz edərək söyləyir ki, bəs nə oldu? Babanız, cəddiniz söyləyirdi ki, dünya müminin zindanı, kafirin cənnətidir. Nə oldu? Əksi nə oldu? İndi siz məndən qəşən geyinmişsiniz, qəşən paltar, qəşən bəzənmişsiniz. Heç mən sizin qədər qəşən geyinmirəm, qəşən bəzənmirəm, özümə yaxşı baxmıram. Necə oldu bu iş? İmam Həsən-i Müctəba əleyhissalam cavabında nə qədər gözəl buyurdu. Buyurdu, əgər siz cənnətin nə olduğunu bilsəydiniz, o zaman başa düşərdiniz ki, həqiqətən bizim üçün dünya elə zindandır. Cənnət o qədər gözəldir ki, biz nə etsək bu dünyada, nə qədər də gözəl yaşasaq, bir mümin olaraq bizim üçün zindandır bura. Gözəl də yaşasaq, çünki cənnət, ilahi cənnəti ilahi nəzərində mümin üçün nəzərdə tutulub. Amma kafir üçün bu dünya cənnətdir, çünki onun üçün cəhənnəm vəd olunubdur. İnşallah Allah Taaladan arzum budur ki, gözəl cənnəti bizə əta etsin İmam Həsən-i Müctəba xatirinə. Dünyamızı da gözəl etsin, dünyamızın da abad olmasını arzulayırıq, dünyamızın da gözəl olmasını İmam Həsən-i Müctəba əleyhissalamın xatirinə təvəssül edirik ağaya. Allah Taaladan istəyirik ki, bizə dünyanı da gözəl etsin, ahirəti də. Onun yollarından birini ağa buyurdu, İmam Həsən buyurdu. Buyurdu, qaləl Həsən, rəvayət budur. İnnə əhsənəl Həsən, əl-xulqul Həsən. İmam Həsən-i Müctəba buyurdu, gözəlliklərin ən gözəli gözəl əxlaqdır. Hər birinizə gözəl əxlaq arzulayıram. إني أسأل
نسألك الأمان يوم لا ينفع مال ولا بنون إلا من أتى الله بقلب سليم وأسألك الأمان يوم يعد الظالم على يده يقول يا ليتني اتخذت مع الرسول سبيلا وأسألك الأمان يوم يعرف المجرمون فيؤخذ بالنواصي والأقدام وأسألك الأمان يوم لا يجزي والد عن ولد ولا مولود وجاز عن والده شيئا أوصيكم بتقوى الله وإدامة التفكر فإن التفكر ابو کل خیرن و امه. امام حسن مجتبی علیه السلام بیوردو سیزه توصیه ادیرم الهی تقواسنی توصیه ادیرم که گناهدان uzaq qalasınız الله خوفو قلبinizde olsun çirkinlikdən pis əməllərdən pis işlərdən pis niyyətlərdən pis düşüncələrdən pis baxışlardan uzaq qalasınız və buyurdu, sizə tövsiyə edirəm idamətü təfəkkür, davamlı fikirləşməyi. Nəinki az fikirləşəsiz, müəyyən bir gündə fikirləşəsiz, bir ay fikirləşməyəsiz. İdamətü təfəkkür, hər zaman fikirləşməyi, hər zaman düşünməyi sizə tövsiyə edirəm. Təqvanı tövsiyə edirəm, hər zaman fikirləşməyi tövsiyə edirəm buyurdu. Çünki fikirləşmək, düşünmək, idrak etmək, şuuru, əqli işə salmaq hər bir xeyir işin atasıdır və anasıdır. Çox gözəl hədisdir, olduqca dəyərli hədisdir. Buyurur, fikirləşmək hər bir xeyir işin həm atasıdır, həm anası. Baxın, bir nəticə əldə etmək üçün, bir övladın dünyaya gəlməsi üçün həm ataya ehtiyac olur, həm anaya ehtiyac olur. Ata-ananın nəticəsində övlad dünyaya gəlir, yeni bir insan dünyaya gəlir. Təfəkkürün nəticəsində yeni baxışlar, yeni pəncərələr, yeni həqiqətlər insanın üzünə açılır. Və nə gözəldir ki, biz bunu mübarək Ramazan ayında İmam Həsən-i Mustafa əleyhissalamdan öyrənək və həyatımızda icra etmiş olaq. Davamlı fikirləşək, düşünək özümüz haqqında, gələcəyimiz haqqında, planlarımız olsun. Nə etmişik, nə edəcəyik, nə etməliyik? Çünki biz gərək bilək hardanıq, hardayıq,
hara gedəcəyik? Bunu bizə Əhl-Beyt əleyhissalam öyrətdi. İmam Həsən-i Mustafa əleyhissalam həyatı boyu o fikirləşərək insanları hidayət etdiyi, haqqa yönətdiyi, öz əxlaqı ilə, öz rəftarı ilə, məşhur hədisi rəvayətdə eşitmişsiniz, o şamlı kişi gəlir, Muaviyənin imamın əleyhinə olan təbliğatı nəticəsində beyin dolub, imamı görən kimi başlayır imama nalayıq sözlər deməyə. İmam Həsən-i Müctəba əleyhissalam diqqətlə qulaq asır, şamlı kişi deyir, nalayıq sözləri deyir. İmam Həsən-i Müctəba əleyhissalam o sözünü qurtardıqdan sonra deyir ki, elə bil səfərdən gəlmisən, yorğunsan, hiss edirəm evə ehtiyacım var, dincəlməyə ehtiyacım var, hiss edirəm yeməyə ehtiyacım var, əlimdən nə gəlir, sənə nə qulluq edim, gedək evə, qonağım ol, sənin qulluğunda durum. İmam bu gözəl sözləri ilə, imam təkcə səbir göstərmir burada, burada helm var, burada gözəl rəftar var. Şamlı kişinin nalayıq sözlərinin qarşısında İmam Həsən o gözəl əxlaqı ilə ki, buyurdu, gözəlliklərin ən gözəli gözəl əxlaqdır, özü başladı onu icra etməyə. Necə də gözəl icra edir? Buyurdu, nəyə ehtiyacın var? Evəmi ehtiyacın var? Paltaramı ehtiyacın var? Acımısan, çörəyəmi ehtiyacın var? Şamlı kişi imamın bu rəftarını gördükdə xəcalətindən ağlamağa başladı. Ağa məni bağışda. Allah özü bilir risalətini kimə tapşırır. İmamət yolunu kimə tapşırır. Allah özü bilir. Sahibinə tapşırır. Bu gün həmin sahibin dünyaya gəldiyi gündür. Necə də gözəl gündür. Necə də eləyə bilərik İmam Həsən-i Müctəba əleyhissalamdan əxlaqlı olmağı öyrənək, səxavətli olmağı öyrənək, əli açıq olmağı öyrənək. Qapısına gələrdilər. İmam Həsən-i Müctəba əleyhissalam üz-üzə baxmasın deyə bacanı açardı, o yolçu bunu, dilənçi bunu görməsin deyə uzadardı, əli ilə verərdi ki, göz-gözə gəlməsin ki, xəcalət çəkməsin. Allah özü bizi xəcalətli etməsin Əhl-i Beytin yanında. Çox gözəl sual ortaya qoyulmuşdu ki, İmam Həsən-i Müctəba əleyhissalamı necə mədh edərdiniz? Baxırdım gələn cavablara ki, inşallah axırda qismət olsa oxuyacaq bəzilərini, amma birini oxumaq istədim, xoşuma gəldi. Əssalamu əleykum və rəhmətullah. Fatimə xanəsində sən ilkin doğulan körpəsən. Şəninə deyildi Əhsən, İmam Həsən. İmam Həsən, gəlişinlə el sevindi, Cəbrail də göydən indi, ismin Allah qoydu dedi İmam Həsən, İmam Həsən. Həzrət Əli qeyrətlisən, Zəhra cigər parəsisən, Hüseyninin əvvəlisən İmam Həsən, İmam Həsən. Həsənəyinin əvvəlisən, İmam Həsən, İmam Həsən. Əhl-i Beytə kərim sənsən. Əhl-i Beytə kərim sənsən. Bədirlənmiş ay kimisən. Fatimənin Yusifisən, İmam Həsən, İmam Həsən. Miskinlərə kömək idin. Fəqirlərə yemək, fəqirlərlə yemək yedin. Rəbb təkəbbür sevmir dedin, İmam Həsən. İmam Həsən, bayramınız mübarək, hörmətlə Nuridə xanım Lənkəran. Çox gözəl cümlələr idi, oxumaq istədim. Amma siz yenə göndəririz cavabınızı, inşallah qismət oxuyarıq mümkün olsa baxırda. İmam Həsən-i Müctəba əleyhissalam buyurdu, Həlakun nasi fi thəlasin. İnsanlara üç şey səbəb olar, həlak olsunlar, məhv olsunlar. İnsana üç şey məhv edər. Birincisi buyurdu, Əl-Kəbr, lovğalıq. Təkəbbürlük, yekəxanalıq, özündən razı olmaq insanı məhv edər. Əl-Kəbr, insanın özündən razı olması insanı məhv edər. Buyurdu ikinci, Əl-Hirs,
həris olmaq, tamahkar olmaq, dünya malının dalınca getmək, dünyaya bağlılıq, dünyanı sevmək, dünya ilə durmaq, dünya ilə oturmaq, bütün fikrin dünya olması insanı məhv edər, insanı həlak edər. İmamlar demir dünyanı sevməyin, dünyada yaşamayın. Dünyanı sevəcəyik, dünyada yaşayacağıq, dünyamızı abad edəcəyik, nəzmimizə, ekologiyamıza, inkişafımıza, tərəqqimizə, əlimizdən gələn qədər köməyimizi edəcəyik. Dünyada ən gözəl şəkildə yaşamaq haqqımız var. Amma dünyaya bağlı olmaq sevilmir İslamda. Həris olmaq, tamahkar olmaq, hər şey mənim olsun, hər şey mənimki olsun. Bax, bu İslamda sevilmir. İmam Həsən Mustafa əleyhissalam buyurdu, üç şey adamı məhv edər. Onlardan biri yekəxanalıq, təkəbbür, onlardan ikincisi hərislik, tamahkarlıq və üçüncüsü buyurdu, əl-həsəd, paxıllıq, insanı məhv edən üç xüsusiyyətin üçüncüsü, İmam Həsən Mustafa əleyhissalam buyurdu, paxıllıq, kiminsə varıdır, İnsan özün yeyir dağıdır ki, mənim niyə yoxdur? Dayı fikirləşmir ki, ona verən Allah elə istəsə, mənə də verər. İstəyim versin. Bax, bu səbəbdən imam necə də gözəl buyurdu ki, diqqətli olun, üç şey məhv edər, onlardan da biri paxıllıqdır. Ona görə imamdan dərsləri öyrənməyə davam edirik. İmam Həsən Mustafa əleyhissalam buyurdu, la ədəb. La ədəbə limən la əqlələ. O adamın ki, ağlı olmaz, o adamın ədəbi olmaz. Ədəbsiz adamın məlumdur ki, ağlı yoxdur. Ağlı olsa adam yerin bilər, oturuşun bilər, duruşun bilər, rəftarın bilər, böyü bilər, kiçik bilər. İmam buyurdu, ağlı olmayanın ədəbi olmaz. Buyurdu, vələ mürüvvətə limən la himmətələ. O insanın ki, əzmkarlığı yoxdur, o insanda mürüvvət olmaz. Mərdlik olmaz, comərdlik olmaz. O insanda ki, əzmkarlıq var, iradə sahibidir, iradəli insandır. Bəli, o insanda mürüvvət də olar, mərdlik də olar, kişilik də olar, insanlıq da olar, vicdan da olar. Baxın, əzmkarlıq o qədər önəmlidir. İnsanın əzmi olar, əzmkar olması, insan oruç tuta bilməz. Sübh başlayar oruç tutmaq, gün orta yarısında yorular, deyər da mən istəmirəm oruç tutam. Əzmkarlıq o qədər önəmlidir. Buyurdu, vələ həyə əlimən la dinələ. O insanın ki, dini yoxdur, o insandan nə həya gözləyəcəksən? O insan ilə ağzına gələni danışacaq, istədiyi kəlmələri işlədəcək, İstədiyi sözü deyəcək, istədiyi şəkildə yeriyəcək, istədiyi şəkildə oturacaq, nə böyük biləcək, nə kiçik biləcək. Ona görə imam buyurdu, o insanın ki, dini olmaz, o insan ilə həyası da olmaz. قد كان لكم في رسول الله أسوة حسنة بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين پیغمبر اکرم صلى الله عليه وآله وسلم مخلوقlar içinde ən اشرف اکرم
və əzəm məxluqdur. Ondan üstə məxluq yoxumuzdur. Əvvəl bəndəyi ki, Allah təbarəkə və təala xəlq eləyibdi, onu hamı xəlqlərinə şərafət veribdi, Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmdir. Peyğəmbəri tanımaq, Peyğəmbərdən itaət eləmək, Peyğəmbərin məhəbbətini tapmaq, onun sirə və sünnətində istiqrar tapmaq özü böyük bir işdir. Gərək Allah insana tövfiq verə, Allah kömək eləyə, gərək Allahdan tövfiq istəyək, kömək istəyək, Allah bizim əlimizdən yapışa və bu məxluq-ı əşrəf və əzəmi özü bizə tanıttıra, o cür ki, gərək tanıyaq. Heç vaxt eləyə elmərik Peyğəmbərin o dərin məqamını tanıyaq. Amma hər kəs vəzifəsi var, o qədir ki, bacarır, səyin eləyə, hərəkət eləyə. Bu yolda Əyyəmə əleyhümussalam bizə yolu açıblar. Hamıdan üstə Əmir əl-Müminin Əli ibn Əbi Talib əleyhissalamdır. Əmir bəyandır. O Əmir əl-Müminin ki, həmişə Peyğəmbər Əkrəmlə var idi. Əvvəl kəsdir ki, Həzrətə iman gətirib və Həzrətdən difa eləyib və axir ömrünəcək o Həzrətdən əl götürməyib, onun sözlərindən çıxmayıb, onun itaətindən çıxmayıb. Əmir əl-Müminin kimin heç kəs eləyə bilməz Peyğəmbəri tanıya. Bu xüsus Nəhcül Bəlağə ki, Seyyid-i Rəzi Rəhmətullah əleyh bu şərif kitabı Əmir əl-Müminin əleyhissalamın xutbələrindən və namələrindən və hikmətlərindən cəm eləyibdi, olub Nəhcül Bəlağə. Nəhcül Bəlağədə ən əzəmətli sözlər var. Əmir əl-Müminin bu kitabda Peyğəmbəri ən gözəl müərrifə eləyibdi bizə. Bunu ərz eləyim siz əzizlərə. Bəzilər gəman eləyirlər ki, gərək mərdümə, əvvam mərdümə sadə söz deyək. Çox uca, çox dərin sözü deməyək. Şayət başa düşməyələr. Amma biz görürük, əvvələn, xod-i Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm elə ki, istəyir Allah təbarəkə və təalanı müərrif eləyə, elə dərin sözlər deyir. Bəyin ki, Peyğəmbər cahiliyyət zamanında məbus olubdur. Bir zamanda məbus olubdur ki, mərdum hamı butpərəst idilər, cahil idilər, müşrik idilər, Allahı tanımırdılar. Fikirlər aşağı idi, əqlilərin rüşdü yox idi. Amma o şəraitdə görürük Peyğəmbər nə əzəmətli sözlər Allahın barəsində buyurubdur, qiyamət barəsində buyurubdur. Dəqiq sözlər, mətaliblər Peyğəmbər buyurubdur. Qur'an-ı Kərimi gətiribdi zaman cahiliyyətdə. Pəs mənası yoxdur bu sözü biz deyək ki, əgər istəyək mərdümə, əvamə dərin söz deyək, bu salih deyil. Biz bu bərnamələrdə inşallah qəstimiz odur ki, Əmir əl-Müminin əleyhissəlamın sözləri ilə Peyğəmbəri müərrif eləyək və təbiətən Nəhcül Bəlağənin sözləri ucadır, dərindir. Əgər bu sözlər bir miqdar dəqiq və dərin olur, məni qınamayın. Çün həm Peyğəmbər ən əşrəf xəlqidir, həm Əmir əl-Müminin bəyanı ən əşrəf bəyandı və həm Nəhcül Bəlağə əmir bəyandı. Odur ki, gərəksiz əzizlər də diqqət eləyəsiniz və bu mətalibi Peyğəmbərin fəzilətində inşallah eləyə bilək, mətrəh eləyək. Vəssalamu aleykum və rəhmətullah.
İmam Həsən Mustafa əleyhissalamdan dərslər öyrənməyə davam edirik. İmam buyurdu, La qina əkbəru minəl əql. Ağıldan dəyərli, sərvətli bir şey yoxdur. Baxın, görün, imamlarımız nə qədər ağla, düşünməyə, təfəkkürə, fikrə dəvət edirdi, vaadar edirdi insanları. Çünki Qur'anın yolu budur. Qur'an buyurur, gedin, fikirləşin, düşünün. Axı, bir insan düşünməsə İmam Həsən Mustafa əleyhissalamı dərk edə bilməz. İmamı, isməti, təharəti dərk etmək üçün düşünmək lazımdır. Həqiqəti, haqqı dərk etmək üçün düşünmək lazımdır. İnkişaf üçün, tərəqqi üçün düşünmək lazımdır. Hər bir halda, hər bir şəraitdə insan düşünməlidir və imam buyurdu, La qina əkbəru minəl əql və la fəqrə mislul cəhl buyurdu, nadanlıq kimi də kasıbçılıq tanımıram. Ola bilər insanın cibində pul olmasın, maddi imkanı olmasın, amma vay o gündən ki, insan gələ olan nadan. Bu gün bəzi terrorist qruplar, dırnaqarası özlərini müsəlman tanıtdıran radikal terrorist qruplar bunun ən böyük örnəyidir. Cəhaləti ilə, nadanlıqları ilə İslamın da abrını aparmağa çalışırlar. Ona görə imam buyurdu, nadanlıq qədər, cəhalət qədər çasıb bir şey tanımıram. Bu da imamın sözüdür. Buyurdu, vəla vəhşətə əşəddü minəl ocb. Özündən razı olmaq qədər də dəhşətli bir şey tanımıram. İnsan özündən razı ola, anca özün görə, heç kimi bəyənməyə, o pis, bu pis, o heç nə, bu heç nə, ancaq mən, mənəm, mən deyəndir, mənim fikirləşdiyim düzdür, mənim danışığım hamıdan gözəldir, mənim qələmim hamıdan gözəldir, mənim fikirlərim, rəylərim hamıdan... Bax, insan bəzən bunları dilinə gətirmir, bu ucubdur. Dilinə gətirər, olar təkəbbür ki, İmam Həsən buyurdu, məhv eləyər insanı. Amma insan içində də saxlamaq ucubdur. Və İmam buyurdu, ondan dəhşətli bir şey yoxdur. İnsan içində ucub saxlaya, lovğalıq ola. Axı, bəzi insanlar zahirən təvazükar görsənir, amma daxillərində lovğalıq tüğyan edir. Qəlblərində özlərindən razılıq tüğyan edir. İmam buyurdu, ondan dəhşətli bir şey tanımıram. Və buyurdu, Və la işə ələzzu min xosnil xolq buyurdu, gözəl əxlaqdan. Daha ləzzətli bir həyat tanımıram. İnsan əxlaqı gözəl ola, rəftarı gözəl ola, insanlarla mehriban ola, səmimi ola, davranışlarında, həyatında, evində, ailəsi ilə, dostu ilə, iş yerində, sosial şəbəkədəki söhbətlərində çox gözəldir insanda gözəl əxlaq olsun, insan təbəssümlü olsun. Baxın, bizim haqqımız yoxdur kimlərsə. Acı dilimizdən incidək. Bizim haqqımız yoxdur acı baxışlarımızla, tərs baxışlarımızla, başqalarını tərsləməklə. Haqqımız yoxdur bizim belə iş görək. Xüsusilə mübarək Ramazan ayında. Qəbul edirəm Ramazan ayında o insan oruç ki tutur, bir sıra çətinliklər çəkir. Amma səbirli olmağı yaddan çıxarmayacaq. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على اشرف خلقه وعلى اهل بيته الميامين اما بعد قال مولانا علي بن الحسين عليهما السلام في دعائه المسمى بمناجات المتوسلين بسم الله الرحمن الرحيم الهي ليس لي وسيلة إليك إلا عواطف رأفتي سلام عليكم ورحمة الله أي الله قناخلاري أي الله درجاهنا بندلش إليان إنسان الله موزموز إمام زين العابدين عليه السلامون
o münazatının haqqında idi ki, bizə örgədir Allah dərgahına təvəssül tapanlar nədir Allahın ən danışın. Bizə örgədir, deyək, ilahi, ey mənim Allahım, leysəli vəsilətun eləyik, heç bir əlimdə dayağım, pənağım, vəsiləm yoxdur sənin qulluğuva, illə əvatifu rəfətik, məgər sənin rəfətun, məgər sənin atifun, məgər sənin məhəbbətun, və ləli zəriətun eləyikə, illə əvarifu rəhmətik. İlahi, sənin huzuruna gəlməyə heç əl atmağa bir ümidim yoxdur, məgər sənin rəhmətinə ümidim vardır. Və şəfaətü nəbiyyikə, nəbiyyir rəhmə. Bir də ilahi istəyirəm, özümü qoşan Peyğəmbərə onun şəfaəti bais ola mən sənin məhzərinə gəlməyə. Ey mehriban Allah, hansı Peyğəmbər? O Peyğəmbəri ki, o ən böyük rəhmət sahibidir. Onun haqqında buyurubsan, və mə ərsəlnəkə illə rəhmətən lil aləmin. O Peyğəmbərun ki, və munqizil ümməti minəl ğummə, ümməti qəmdən, qüssədən, bəladən qurtarandı. Fəcəl huməli səbəbən ilə neyli qıfranik. İlahi, bu iki vəsiləni mənə səbəb qərar verginən, ta sənin məğfirət və yetişim, ta o rəhmət pərdun məni gizləsin, ta ilahi, günah məni rüsva eləməsin və səyyirhüm ali vuslətən iləl fəvzi bir rizvani. Və bu iki vəsiləni mən üçün qərar verginən sənin rizvanı və sənin cənnəti və yetişim. Ey mənim Allahım, və qəd həllə rəcai bəhərəmi kərəmi. İlahi, mənim ümidim sənin kərəm qapıva gəlibdi. Ey ümidi olanları naümid etməyən Allah, və həttə təməi və fəna ecudik. İlahi, mənim təmə mərkəbim, təmə minicim sənin qapında gəlib yatıbdi. Onu naümid eləməcənən. Fəhəqqiq fikə əməli, mənim arzularımı sən mənə yetirginən. Ey mihrəban Allah, vəxtim bil xeyr əməli. İlahi, həyatımda gördüyüm işləri nə yaxşı olar, ən gözəl yaxşılığla mənə qurtarasan. Və cəalli min səhbətik. Allah, sənin seçkilərin çoxdur. Nə olar, məni də sən seçəsən. Cəmaət alıncaq, sən alasan. Dünya məni alıncaq, sən alasan. Şeytan məni alıncaq, sən alasan. Və cəalli min səhbətik. İlahi, sən məni seçkinən, sən məni bəyənginən, sən özü və məni seçkinən. Əl-ləzinə əhləltəhum buhbub hətə cənnətik. İlahi, məni qoşkinən o seçkiləri və ki, onları cənnət əhli qərar veribsən. İlahi, sənin məhzəri və gəlməyə heç vəsilə əlimdə yoxdur, heç zadı üzümə tuta bilmirəm. Fəqət bir, sənin rəhməti və mənim ümidim çoxdur. Və bir də o Peyğəmbəri və ki, onu özün rəhmət sahibi qərar veribsən. Ey mihriban Allah, çox gövlüm istəyir sənin dərcahında məni bağışlayıb və mənim ayıblarımı örtəsən və rəhmət pərdə ona məni gizlədəsən. Ey ilahi, sən qoşsan qoşular, məni bu dünyaların seçəsən, onları ki, cənnəti və seçibsən, onları ki, onlardan sən razı olubsan, məni də qoşasan onlara. Ey mihrəban Allah, ey bəndələrindən küsməyən Allah və ey bəndələrindən razı olan Allah, məndən də razı ol və məni də seçdiyim bəndələrə qoş və məni də onlara yer verdiyin yerdə yer verginən. Çün ümidim var sən, seçib və bu bəndə onun duasını qəbul edən Allahım sən. Və
Bəli, hörmətli tamaşaçılarımız, dedik İmam Həsən Müctəbə əleyhissalamı bir cümlədə necə mədh edərdiniz? Səkinə xanım yazmış, İmam Həsən əleyhissalam dedikdə müdrikliyi, səbri, şücaəti ilə məzlumluğu üstələnən və Kərbəla hadisəsinin baş verməsinə zəminə yaradan sükutu ilə mədh edərdim, yazmış. Ustadım bu sualın cavabında belə buyurdu. İmam Həsən əleyhissalam nübüvvətin bir parçası deyə yazmış əzizlərimizdən biri. Salam, axşamınız xeyir, sizi Lənkərana Məşədi Nadir narahat edən. Kimsənin bir müşkülü olanda ona deyirlər ki, Əbəlfəzl ağaya məktub yaz, sizcə bu doğrudurmu? Təvəssül məsələsi özü geniş bir məsələdir, o haqda geniş bir müzakirə istəyir. Bizim özümüzün də bu mövzuda, YouTube-da təvəssül haqqında söhbətlərimiz var. Əlbəttə olar, əlbəttə təvəssülün müxtəlif şəkilləri var. Biz imamlar Əhl-i Beyt əleyhissalam vasitəsilə onların hörmətinə xatir Allah Taaladan diləklərimizi istəyirik. Salamun əleykum, İmam Həsən Əhl-i Beytin kərimidir, deyə əzizlərimizdən biri yazmış. Hacı, salamun əleykum, oruc namaz qəbul. Bugünkü münasibət ilə siz əziz qardaşımı təbrik edirəm. Qaldı suala İmam Həsən ağanı bir sözlə tərif eləsəm, öz ləqəbi ilə demək olar, ağa Kərimi Əhl-i Beytdir. Hörmətlə, Elnur Gilari Lökbatan. Salam Tofiq müəllim, sabahın xeyir. İmam Həsən elə adından bəllidir, çox gözəl, əxlaqlı deyə yazmış əzizlərimizdən biri. Salam əziz qardaşım, İmam Həsən, İmam Hüseyn cənnət cavanlarının ağasıdır, deyə yazmış əziz Peyğəmbərimizin hədisini. Salamun əleykum və rəhmətullah, necəsiz əziz tələbə qardaşım? İmam Həsən əleyhissalam buyurmuşdur, düşüncə sahibi olub olmamaq qəzəblənən vaxt bilinər. Bakıdan Seyid Sübhan qardaşımız yazmış. Salam, vilayətin ikinci günəşi İmam Həsən Müctəbanın mövludu münasibəti ilə sizləri təbrik edirəm. Allah Taala buyurdu ki, mən mühsinəm, İmam Həsənə adımdan verdim. Aydan xanım Lənkəran. Gözəl sözlərdir, hamısının əslində izah ehtiyacı var, amma oxumaq istəyirəm biraz. Salam, bayramınız mübarək, xoş valideynlərin halına ki, o başdan səni bu minbərdən görmək nə qədər xoşdur, doktor Hacı Rüfət Bakı. Lütfkarlığınıza görə çox təşəkkür edirəm. Allah razı olsun. Allah ölənlərinizə rəhmət etsin, qalanlarınızı salamat etsin. Salamun əleykum. İmam Sadiq əleyhissalam buyurur, atam öz atasından nəql edir. İmam Həsən əleyhissalam öz dövrünün ən abid imamı idi. Həccə piyada gedir, Kəbəyə doğru ayaqyalın hərəkət edirdi. Ölümü qəbri qiyamət günü oyanışı siratı yada salanda ağlayardı. Allah qarşısında hesabı yada saldıqda fəryad çəkib özündən gedərdi, deyə yazmış əzizlərimizdən biri. Salam, bayramınız mübarək olsun. İkinci imam, İmam Həsən, elm, təqva, zahidlik və ibadətlə yanaşı, həm də öz dövrünün səxavətli şəxsi kimi tanınmışdır. İmamımız atasının şəhadəti münasibəti ilə etdiyi xütbədə buyurdu, mənəm Peyğəmbərin oğlu, mən o Əhl-i Beytdənəm ki, Allah onların çirkinliyini uzaqlaşdırmış və onları tamamilə paçlaşdırmışdır Bakıdan Hacı xanım. Gözəl cavablardır, əlbəttə biz dedik, bir cümlədə maşallah neçə cümlələrdə də əzizlərimiz yazırlar. Əssəlamu əleykum, Allah sizə bərəkət versin, üzünüzdəki nur Cənab-ı Haqqın lütfüdür. Çox təşəkkür edirəm belə gözəl sözlərə görə, minnətdaram sizə. Sizin kimi teleaparıcılara həqiqətən ehtiyacımız böyükdür. Allah yardımcınız olsun, Rasim Lənkərana. Allah sizlərdən də razı olsun. Biz özümüzə vəzifə bilirik, İslamı hər şəkildə olursa olsun, çatdırmış olaq. Önəmli deyil, harda oluruqsa olaq. Yaşayışımız İslam olsun, müsəlmançılığımız olsun, həqiqəti, haqqı, mərifəti, gözəlliyi çatdırmış olaq inşallah. Salam, canımız fəda olsun o imama ki, o vaxtda da məzlum idi, indi də məzlumdur. Bəqi qəbrəstanlığında, Mədinədə təbii ki, şiyələrinin qəbrinə yaxınlaşmasına icazə verilmir. Allah zalim qövmə lənət etsin. Kaş o vaxt orada olaydım, ağama səccadə olardım. Zəhra
nökəri yazmış. Allah razı olsun sizlərdən. Salam, İmam Həsən və İmam Hüseyn bu iki gənc cənnət gənclərinin ağasıdır. Səbri ilə səbirsizləri ötüb keçərdi. Şəbnəm xanım yazmışlar. Hər birinin şübhəsiz dediyimiz kimi izaha ehtiyacı var əslində sözlərin. Sözlər o qədər gözəl sözlərdir ki, Allah qələminizi qüvvətsiz etsin, imanınızı kamil etsin. Mir sahib Möhsümov yazmış, kərimi əhl-i beyt. Miralim ağa yazmış, qərib məzlum cigəri doğranan ağam yazmış, necə də çətindir ki, insan öz xanımının əli ilə bu şəhadətə yetişmiş olsun. Ağa Qəffari yazmış, İmam Həsən əleyhissalam dövrünün ən səxavətlisi, məzluma əl tutan, dərdlərin dərdinə çarə tapan bir məsum imam idi. Və bir sıra izahlar yazmış qardaşımız Ağa Qəffari. Əba Salih yazmış, Seyyidəl Şəbabi Əhl-Cənnəb, cənnət gənclərinin ağasıdır. Kazım Cəlilov yazmış, Salamun əleykum, İmam Həsən çox məzlum və adamsız idi. O Kazım qardaşımız tarixi hadisələrə toxunur, doğrudan da İmam Həsəni tək qoydular. İmam Hüseyn əleyhissalama dostları, səhabələri, əslində yaxın səhabələri yar oldu. İmam Həsən üçün o belə az görüldü. Bəhmən xan Məmmədli yazıb, cənnət cavanlarının ağası ağam. Emin Adışov yazmış, İmam Əli əleyhissalam gecə yatmazdı, kasıblara və aclara azuqə daşıyardı. Bu da gözəl yazmış, Səkinə Əsəd yazmış, İmamlar hər bir cəhətdən üstün, kamil və məsum olublar. Tural Nadirli yazmış, mən kiməm onu mədh edim, o ki Allahın öcəti idi. Bir sözlə deyəcəm, Ağay Tofiq Muaviyyə İmam Həsənlə sülh edəndə və planlar onun istədiyi kimi baş tutmayanda o belə söylədi, o Əlinin oğludur. Çünki İmam Həsən Mustafa bir sıra Muaviyyənin qarşısına şərtlər qoydu, Muaviyyənin istədiyi arzusuna çatmasın. İbrahim qardaşımız Quliyev yazmış, İbrahim Quliyev Peyğəmbərimizin dünyada iylədiyi iki reyhanlardan biri. İmam Həsən, İmam Hüseyni İslam Peyğəmbəri iyləyərdi, onlara iki reyhan, iki gül deyərdi. Putevoditel Karavanov yazmışlar ki, məncə İmam Həsən Həzrət Əlidən gözəl heç kim məd etməmişdir deyə yazmışdır. Cavid qardaşımız bir cümlədə mənim üçün mümkün deyil yazmış. Mahir Abiyev yazmış, bir insan ki adın Allah qoyubsa demək bu özü İmam Həsən üçün məddir. Hüseyn Kərbəla yazmış, İmam Həsən, Həsən İbni Əli, Könül İmanova, Salman Əliyev, Ləman xanım, Geray Ağayev, Yusif Cabbarov, Fuad Məmmədov, Tariyev Kərimov, Hacı Fərman, Azancı Elxan Əbdüləlidən qardaşlarımızdan üzr istəyirəm, onların yazılarını oxuya bilmədim. Sizləri mehriban Allah'a tapşıram, sabah görüşmək ümidi ilə. Allah'a emanet olun.